Atanın qədrini bil, ey gözü ceyranlarımız. Atanın qəlbi yanar hər gecə gündüzlərimiz. Sən olanda anadan çox sevinərdi atada. Sanki o bir atadır, gör yanacaq eşq oduna. Ataya fərq eləməz, olsa uşaq, qız ya oğul. Çünki oğlad dedəyə yar olacaq, qız ya oğul. Atanın eşqi uşaqdır, ananın eşqi təkin. Bu seviş sazını birliklə çalır yarı təkin. Ananın şuuru vəfası ilə ata ərşə çatar. Uşağı dərs məhəbbət alacaq, dağda çatar. Ürəki gəndi ata, hər nə qədər olsa uşaq, ona bir yol açacaq, qoymayacaq darda uşaq. Oğulun yardımı eylər atanı güclü dədə. Qızın o nazlı baxışlar eləyər şallı dədə. Atalar verdi məqam o, ədəb o, şən uşağa. Analar verdi səfa, mehr o, məhəbbət uşağa. Atanın məktəbinə, hər sözünə xoş baxaram. Ona da şükr eləyib, mən yaşama yol taparam. İlm-ı fərhəng də mənimlə atamın sözləridir. O mənə məşəl olub, yollarımın gözləridir. Atanın kölgəsinə, eşqinə qurban olaram. O dayaq olduğu meydanına heyran olaram. Atacan, mən də sənin qədrini biləm, qanaram. Əhdimə and içirəm, sən təkin insan olaram.